Bakı defa ateşkesinin olan gelecek seher yakın. Saat 3-4 üzerinde Ermeniler attı. 1000 tane bak burada pres vardı. O da Yonca'da hamsa. 1000 tane pres bakıyla bakıyla şey oldu. 18 oktyabr saat 00'dan itibaren Ermənistan və Azərbaycan tərəfləri arasında humanitar atəşkəs elan olunub. Sentyabr ayının 27-sindən ən çox atəşə məruz qalan Tərtərin Həsəngəyə kəndində isə demək olar ki, vətəndaşların hər birisi çıxarılıb. Lakin 47 yaşlı Əfqan dayı kəndi tərk eləmək niyyətində deyil. Kəlbəcər məcburi köçkünəm. Özüm də bir gördüyünüz kimi evimizdə, eşimizdə. Atəşkəs saat 12-də oldu. 12-dən sonra Ermənilər başladı döşəməyə. Heç atəşkəs söhbətinə gedə bilməz. Deyir, gördüyünüz kimi görün nə günə qovur. Heç bəlkə də yarım saat çəkmədi, Allahın olsun. 12-14-də atəşkəs olub, birin yarısında onlar başladı. Demək olar ki, səhərə kimi, gecə səhərə kimi döşüyüb onlar. Saat 4-dən sonra bir şey dayanıbdır. Yox, yox, qəti qorxmuruq biz. Ordumuza, prezidentimizə güvənirik. Nədən qorxacaq ki? Onlar kimdir ki, onlarımızı qorxaq.